Məlum olduğu kimi, AFFA 19 yaşadak futbolçulardan ibarət milli komandamızın bir neçə futbolçusunu cərimələyib. Oxuaz xəbər verir ki, həmin futbolçuların yarış zamanı siqaret çəkdikləri məşqçi heyəti tərəfindən müəyyən olunub. Hadisə U19 komandaları arasında Avropa çempionatının ilkin mərhələsinin Çexiyanın Friedrich Mistek və Opava şəhərində keçirilmiş qrup oyunları müddətində baş verib. Onlar komandanın məskunlaşdığı otelin tualetində siqaret çəkərkən yaxalanıb. Artıq həmin 4 oyunçunun kimliyi idman mətbuatına açıqlanıb. Bunlar Keçlənin qapıçısı Əkbər Vəliyev, Qarabağdan Tural Bayramov, Səbalidən Ədilxan Qarəhmədov və Neftçidən Turan Vəlizadədir. Təbii ki, bu futbolçular arasında ən maraqlı isim Əkbər Vəliyevdir. Çünki bu futbolçu son anda millinin toplanışına çağırılıb. Belə ki, sabahın futbolçusu Rüstəm Samiqulin zədəli olduğu üçün Əkbər Vəliyev bu oyunlar üçün yığmaya cəlb olunub. O isə etimadı belə doğruldu. Bu barədə daha ətraflı məlumatı OxuAz saytından əldə edə bilərsiniz.